Selam, hər vaxtınız xeyir olsun. Geçmiş videoda dedik ki, bu video çox kritik bir nöqtədədir və mövzu da həssasdır. Dünən Trump'ın bir tweet'i var idi X-də ki, dedi ki, İrana 48 saat fürsət veririk, Hormuz boğazını açsın, yoxsa İranın tüm elektrik altyapısını vuracaq. Yəni ölkə tamamən 50 il Pəhləvi dövrəsində də bu şəraitdə idik. İndiki şəraitdə yox. Tehrandan sonra başqa şəhərlərdə qaz yox, elektrik yox, su yox. Bu şəraitdə idik. Əgər bu altyapılar vurulmaya başlarsa, biz 50 il dalıya gedəcəyik. Bir iddə şirinəl, Türklər demişkən şirinəl, yəni beyinləri o qədər gəlişməmiş, yəni savadsız insan, az məluliyyət yox, savadsız insanlar çönürlər deyirlər ki, olsun altyapılar vurulsun, bir çoxu da Pəhləvi tərəfdarlarıdır. Altyapılar vurulsun, bunları düzəldərik. 50 il 2 dənə babasının və babasının babası olan məmləkəti verən qoydu. Nəvəsindən nə intizarımız var? Bu da tərəfdarları. Yəni heç bir şeyi anlaya bilmirlər, maalesef. Amma indi gəlmişik bomba həstəyi ya nükleer bombun eşiyinə. İran bu halda, bak İran bu halda İsraildə sivil yerləri vurarsa, İsrail məcbur qalıb İranın bu rəftarını dayandırmaqdan ötürü həstəyi bombalardan işlədən ya taktiksel həstəyi bombalardan işlədən. Fərq eləmir. Ya zəiflətilmiş ki, adı taktiksel olur, həstəyi taktiksel bombalar, ya əslən böyük bombalar ki, Hiroşimada atılan bombaların 100 bərabəri, 150 bərabəri gücündə var. Fark etmir, bunların hər ikisinin işlətməyi o coğrafiyanın məhv və nabud olması deməkdir. Tənha evlərin yıxılması məsələ deyil. Bunun təşəkkülatı İran adlanan yerdə, İran adlanan yerin tüm coğrafiyasını etkiləyəcək. Və bizim məntəqələr ki, Cumhuri İslamı və Pəhləvi zamanından başlayan baraj ya sədsazı ki, indiyəcən davam edib və Urumiya gölümüzü qurudub və çöllüğa çövürməyə çalışır. Əgər bu bombalar atılırsa, daha 10 il, 15 il sürməyəcək. Yəni, bizim bölgə tamamən məhv və nabud olacaq. Sazman-ı Milal buna görə ixtar verdi. Yəni, o qədər ciddidir bu məsələ. ehtimalı var həstəyi bombalar İranda işlənə. İranın əleyhinə. Japonya-Çin savaşında biz bunu gördük. Japonya dayandırılanmadı və Amerika məcbur oldu həstəyi bombalarından kullanan. İndi o şəraitə gəldik, yetişdik. Ümid edirəm ki, bu iş olmuyor. Fars şubiyə sistemi zorbaçılıqdan əlin çəkə, gücü millətə təhvil verə. Yoxsa quru da, yaş da yanacaq quruğun oduna. Dədələrimiz dediyi kimi.
biz qüdrətdə olmadığımıza rağmen Farsların himayətinin otuna yanacaq. İnanıram ki, bu iş baş verməyən. Çox ciddi məsələdir. Ukraynada bir nüvə üretiminin yerinin patlamasının nedeni hala devam edir. 100 il oldu, 100 ile yakındır ki Japonya'da atom bombasının patlamasının hələ əsəratını görürük. Lütfen bizim Türklər, fərq eləmir adlı millət, siyasi faallar biraz ağıllı davranıp bu fəlakətzədə nefrin olunmuş yerdən tezliklə ayrılaq və oradan qurtulaq. O zehniyyətdən, faşist zehniyyətdən qurtulmamız lazım. Çox sağ olun. Qutula-qutulda Trump'ın son tweetini paylaşmaq məcburiyyətindəyəm ki, deyir, əgər İran himayətindən əl çəkməsə, İranı yox eləyəcək. Nə ilə yox eləyə bilər? Tənha yol odur. Sağ qalın, sağ yaşayın. Ümidimiz millətədir, Türk millətinədir. Bu xaraba İran adlanan yerdən tezliklə qurtarmağımıza. Sağ yaşayın, sağ qalın.